Bakıda ölümle nəticələnən yol qəzası baş verib. Milli Az xəbər verir ki, Bakı şəhər sakini Rəfail Qəhrəmanov idarə etdiyi London taksisi ilə Zabrat qəsəbəsindən Abşeron rayonu Mehdiabad qəsəbəsi istiqamətində hərəkətdə olarkən piyadalar 1992-ci il təvəllüdlü Nurlan Hümbətov və 1999-cu il təvəllüdlü Namiq Nəcəfov olub. Hər iki piyada aldıqları xəsarətlərlə 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Nurlan Hümbətov orada ölüb. Faktla bağlı cinayət işi başlanılıb.